Hər vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Sizi salamlayıram. Bugün mən sizə Maştağa yolunda, Bravo Marketin yaxınlığında, yola yaxın yoldan 50 metr məsafəsində yerləşən bu gözəl villanı sizə bugün mən təqdim edəcəm. Yəni bu villanın həyətində gördüyünüz kimi bağlı, bağçalı, dünyanın bütün məşhur ağacları bu həyətdə var. Müəllim bizə deyir ki, mənim həyətimdə, mənim bağımda olan meyvə ağacları heç bir bazarda yoxdur. Biz də bugün sizə bu evi təqdim edəcəyik. Qiymətini öncədən deyim 640 min manatdır. Təmiz kupçadır, yol kənarında yerləşir, mərkəzi kanalizasiya sistemi var. Hər bir şəraiti var. Yəni özü üçün yaradıb, hal-hazırda bu ev yəni satışdadır. İndi buyurun sizə təqdim edin bir-bir. Gördüyünüz kimi bağlı, bağçalı. Bütün meyveler yani var. Eləcə sizlə mən bugün bu həyəti yani gəzəcəm, bu bağı sizə təqdim edəcəm, gəzə-gəzə. Göstərim palma ağacı, ondan sonra qazondur, suyu, qaz işığı daim edir. Bütün bağı zəhmət olmasa, gözə-gözə çəkiliş eləyin siz mən getdikcə. Üç taş kürsüdə tikilmişdir bu villa. Həyətində hər cür meyvə, dekorativ ağaclar, hər bir şəraiti var. Qarajı ayrıcadır, nəsusxanası ayrıcadır. Hovuz sadəcə hal-hazırda boşdur. Bax belə, çəkin oranda. Sonra gəl. Keçirik evin arxa hissəsinə. Evin arxa hissəsini sizə göstərim. Evin arxa hissəsində də bu cür meyvə ağacları yetişdirilir. Əməl başlı burada, yəni əziyyət çəkilibdir. Hamısını çək. Keçirik indi evin içərisini sizə təqdim etməyə. Qiymətində də indirim olunacaqdır. Satışdadır bu ev, yəni satılır. İslik sistemi də kombidir bu evdə. Çox vaxtınızı almayar. Buyurun. Holdu. Və keçirik evin zalına. Evin zalıdır. Təqdim edirəm. Evin zalıdır. Keçirik burada. Bir. İkinci zaldır. Evin iki zalı var. Kvadratları böyükdür. Normaldır. Keç. Bir zəhmət olmasa keç. Bir-bir orada mən. Size ses.